Müdafiə Nazirliyi müharibədə iştirak edib, ancaq medalla təltif olunmadıqları iddiasıyla Nazirliyin Şəxsi Heyət Baş İdarəsi qarşısında toplanışlarla bağlı məlumat yayıb. Nazirlikdən o xalza bildirilib ki, həmin şəxslər qurumun rəsmiləri tərəfindən qəbul edilib. Görüş zamanı bildirilib ki, hərbi qulluqçuların müvafiq medallarla təltif olunmaları, onların keçikləri döyüş yolu və müharibədə bilavasitə iştirakı amilinin araşdırılması yolu ilə həyata keçirilib. Görüşdə vətəndaşlar dinlənilib və müraciətləri ilə bağlı ərizələr alınaraq məsələnin araşdırılması məqsədi ilə hərbi hissələrə müvafiq tapşırıqlar verilib.